Salam əziz izləyicilər. Bakı sakini qardaşının həyətinə qumbara atıb partlayış olub. Bu barədə Daxili İşlər Nazirliyinin bugün yaydığı məlumatda bildirilir. Sabunçu rayon polis dairəsinin 14-cü polis bölməsinə iyulun 8-də saat 1 iradələrində Məşdağı qəsəbə sakini İsaqovun xulqanlıq zəminində qonşuluqda yaşayan qardaşı Rəşadın həyətinə qumbara atması barədə məlumat daxil olub. Partlayış nəticəsində evin pəncərə şüşələri sınıb, divarı zədələnib, yerin beton örtüyü dağılıb, xəsarət alan olmayıb. Polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində İsaqov saxlanılıb. Faktla bu əlaqədar Cinayət Məcəlləsinin 221.3-cü xuliqanlıq maddəsi ilə cinayət işi başlanıb.